Mən bəyəm xirurq zadam ki, əlimdən mikrob keçə. Axı mütləq hər müştəridən sonra boyun örtüyü dəyişilməlidir. Əllərinizi də yumalısınız, özü də sabunlu. Təlimatda belə yazılıb. Təlimat, instruksiya, yetən deyir təlimat, ötən deyir instruksiya. İnstruksiyada çox şey yazılıb. Yazılıb ki, mənə boyun örtüyü versinlər, verirlər. Adikolon versinlər, verirlər. Famazoq versinlər, verirlər. Hə? Qorxma, oğlu heç nə olmaz. Bir dəqiqə. Nə oldu ki? Lazım olmadı. Nə? Gedək oğlum, zərərin yarısından qayıtmaq da qazancdır. Yaxşı qutardım. Əlimi yudum da, hə? Buyur. Hə?